İyulun 31-i və avqustun 1-i Azərbaycanda Qurban Bayramı günləri hesab olunur. Hazırda 14 rayon və şəhərdə sərt karantin rejiminə görə bir çox müəssisələ fəaliyyətini dayandırıb. Qurban Bayramına görə vətəndaşlarımıza 190 manat bir dəfəlik müavinət yenidən verilə bilərmi? Ölkə TV-nin məlumatına görə, bununla bağlı konkret aza danışan deputat İlham Məmmədov bildirib ki, Allah yolunda kəsilən qurbanlar kasıb, imkanı olmayan insanların ehtiyacını ödəyir. Qurban bayramı saf və təmiz əməlləri kompleks şəkildə özündə əks etdirən dini bayramdır. Bu bayramla bağlı təbii ki, ölkəmizdə də tədbirlər planı hazırlanır. Bütün Azərbaycan xalqı bu bayramı yüksək səviyyədə qeyd edəcək. Hansı şəraitdən asılı olmayaraq, insanlarımız öz adət-ənənələrini icra edirlər. Bunun üçün də dövlətimiz lazım olan şəraiti yaradır. Sərt karantin rejiminə uyğun olaraq hərəkət etmək lazımdır. Çox düzgün addım atılıb ki, tətbiq edilən sərt karantin rejiminə uyğun olaraq bu bayramın keçirilməsinə müəyyən məhdudiyyətlər qoyulur. Görülən işlər göz qabağındadır. Yoluxanların sayı azalır. Sağalanların sayı artır. Biz bu prosesin uğurla davam etməsi üçün biraz da səbirli olmalıyıq. Təbii ki, imkanı olan hər bir vətəndaş qurban kəsir. İnsanlarımız kəsdikləri qurbanların ətini yaxınlarına və ətraflarında olan imkansız ailələrə paylayırlar. Hesab edirəm ki, bunun özü belə imkansız ailələrə yardım deməkdir. Yəqin ki, sərt karantin rejimi zamanı insanlarımız kəsdikləri qurbanın ətini ilk olaraq imkansız və az təminatlı ailələrə paylayacaqdır. Deputat vurğulayıb ki, sərt karantin rejimi tətbiq edilən rayonlarda işsiz insanlara yenidən 190 manat müavinət verildi. Bundan əlavə, Başnazir Əli Əsədovun qərarı ilə poliklinika şəraitində xəstələrə qulluq edən həkimlərin də maaşı əmək haqlarının 3 misli qədər qaldırılacaq. Cənab Prezidentin sosial sahədə yürütdüyü siyasət bütünlükdə əhalinin yaxşı yaşamasına yönəldilib. Nə qədər sərt karantin rejimi olsa da, Cənab Prezident İlham Əliyev və Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyev ilə birlikdə yenə də şəhid ailələrinə mənzillərin verilməsi tədbirində iştirak etdi. Düşünürəm ki, yəqin ki bu məsələ də müəyyənləşəcək. Biz pandemiyadan sonraki dövrü də fikirləşməliyik. İqtisadi və sosial sahələrin inkişafı var. Bütün bu işlərin uğurla davam etməsi üçün həmrəyliyimiz və birliyimiz vacibdir. Dövlətimizin sosial siyasətinin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Şəraitə və vəziyyətə uyğun olaraq təhlillər edilərək adekvat addımlar atılır.